Baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Salam, hörmətli tamaşaçılar. Dünyaya Baxışın cümə günü buraxılışında sizi xoş gördük. ABŞ-ın Mərkəzi Bankı Amerika iqtisadiyyatının gələn 2 il ərzində zəif qalacağını proqnozlaşdırır. Dow Jones indekslərinin 600 bal itirməsindən sonra investorlar Mərkəzi Bankın yardımına müraciət edib. Mərkəzi Bank isə iqtisadi artımın ciddi şəkildə azaldığını bildirərək 2013-cü ilə dək sələm faizlərinin sıfıra yaxın saxlayacağını vəd edib. Seaport Təhlükəsizlik Xidmətinin əməkdaşı Jason Weisberg deyir ki, təəssüflər olsun ki, sövdələşmələr qüvvədə olmayıb. Səhmlərin dəyər itirdiyini görən bəzi insanlar təşvişə düşərək yüklərini yüngülləşdirməyə çalışdılar və səhmləri satdılar. Səhm birjalarında qiymətlər Mərkəzi Bankın bəyanatından sonra düşməyə başlamış və günün sonuna dək əsaslı satış əldə edilmişdi. Əsas birjalarda Dow Jones'un 430 xal toplamasından sonra dirçəliş müşahidə edilmişdi. Lakin bir çoxları bunun uzun müddət davam etməyəcəyini deyir. DME şirkətinin əməkdaşı Alan Valdez'in fikrincə, Amerikanın borc problemi, kredit reytinglərinin düşməsi və iqtisadi zəifləmə ABŞ sərhədlərini keçib. Avropanı nəzərə almasaq belə problemlər çoxdur. Bizim radarımızda Avropa birincilik təşkil edir. Əgər İtaliya və İspaniya defaultla üzləşsə, bu böyük problem olacaq. Çünki bu ölkələrin iflasına imkan vermək olmaz. New York'dan maliyyə məsələləri üzrə vəkil John Hennessy'in dediyinə görə, problemin əsasını Avropa və ABŞ-ın borclarının qlobal iqtisadiyyatı zəiflətməsi təşkil edir. Hər şey stimullaşdırmanın dayandırılması və nə baş verəcəyindədir. Hökumətin məsrəflərinin ixtisarı, borcların azaldılması ya artıma, ya da daha da dərin tənəzzülə yol açacaq. İqtisadi tənəzzülün dərinləşəcəyinə dair narahatlıqlar Çin və Avropada da müşahidə edilir. Amerikada isə bir çoxları siyasi liderləri günahlandırır. Təhlilçilər hesab edir ki, ABŞ-da istehlakçıların etibarının itirilməsi xaricdə də təsirə malik ola bilər. Çində inflyasiya səviyyəsinin artması və Avropa ölkələrinin defaultla üzləşməsi qorxuları problemləri daha da dərinləşdirir. Nəzərinizə çatdırım ki, Dünyaya Baxış proqramının bütün buraxılışlarına web səhifəmizdə www.amerikanınsesi.org-da baxa bilərsiniz. Yeni fəaliyyətə başlayan idman bloqumuzu isə blogs.voanews.com, Kəsr Azərbaycan, Kəsr Sports ünvanında izləyin. Dünyaya Baxışda bugünlük bu qədər. Mən Emil Quliyev sizinlə xudahafizləşirəm. Gələn həftə eyni ünvanda görüşənədək.